hələ balaca ikən dəcəllik etmiş idi. İşləri qarışdırıb küncə çəkilmiş idi. O balaca oğlanın aldığı ilk dərs idi. Ailəsindən qalan cəza təcrübəsi idi. Bəlkə də anlamırdı. Görən nə baş verirdi. Amma kiçik cəzanı əlinə həkk edirdi. Şirin ana cəzası. Süpürgəsi, taxtası, hələ ayaqqabını balasına atması. Hamımızın başında ən şirin xatirə idi. Ana ürəyindəki, ay Allah, görən də idi, adlı səksəkəsi idi. Axı, hardan bilərdi uşaqlığın ləkəsi gələcəyin iziymiş. Əlində daşıdığı cəza izi bağ imiş. Əbədi ayrılığın yeganə görüşüymüş. Aylar keçir, il olur. İllər bir ömür olur. O balaca dəcəllik böyüyüb igid olur. Uşaqlıqdakı dərsi ömür boyu unutmur. Heç kimin halalını haram nəfəsə qatmır. Bütün əzmi, əfkarı torpağı ilə yoğrulur. Vətəni ilə öyünür. 22 yaşında bütün Azərbaycana göstərir sevgisini, düşmənə nifrətini. Məğrur yaşamaq nədir? Göstərir kör düşmənə. Şəhid tək ölməyi ilə örnək olur bizlərə. O qanlı döyüşlərdən cansız bədənlər olur. Tanınmaz qəhrəmanın o uşaqlıq cəzası ondan bizlərə qalan yeganə nişan olur. Axı, hardan bilərdik Allahın bu oyunu uşaqlığın əli ilə son mənzilə gedəcək. O balaca dəcəli əlindəki o izlə ata ayırd edəcək. Bu qismətdir bəlkə də. Bu talidir kölgədə. Yazıya pozu yoxmuş. Dastan yazan sərkərdə. İndi zirvələrdəsən. Əlində xatirəsi, ürəklər içindəsən. Sən o müqəddəsliyin ən yüksək yerindəsən. Şəhid Adışov Qüdrət üçün.